biz layihə çərçivəsində bir sıra tədbirlər təşkil edirik. Bugünkü tədbir də Ada Universiteti ilə əməkdaşlıq çərçivəsində təşkil olunur və təmayül siniflərinin şagirdləri üçün infosessiya keçirilir. Tədbirin məqsədi odur ki, şagirdlərimizi motivasiya eləyək, IT sahəsində mütəxəssislərlə ünsiyyət qursunlar, mütəxəssislər onlara öz təcrübə və bu yola necə gəldikləri barədə məlumat versinlər. Rəqəmsal bacarıqlar artıq təkcə gələcəyin deyil, həm də günün bir tələbidir. Bu nöqtəyə nəzərdən bu məsələ həm də ölkənin prioritetində olan məsələlərdən biridir. Azərbaycan Respublikasının 2022-2026-cı illər üzrə strateji inkişaf planında da təhsil sahə üzrə qeyd olunan məqamlardan biri də məhz rəqəmsal bacarıqlar layihəsi ilə bağlıdır. Əsas məsələlərdən biri, elə bugün burada toplaşmamızın əsas hədəflərindən biri də təkcə qalibləri seçmək yox, həm də ümumiyyətlə rəqəmsal bacarıqlarla daha çox şagirdin əhatə olunmasını təmin etməkdir. Bugünkü bu tədbirin olmasında da əsas, belə deyim, bizim davamçılarımız var. Nəzərə alsaq ki, hal-hazırda zalda oturan təmayül sinif şagirdləridir. Bu bizim davamçılarımızın da aşağı sinif şagirdlərinin də həyatında özünə məxsus bir iz qoyacaq. IT üzrə bəzi ixtisasların nə olduğunu, tam olaraq nə olduğunu bilmirdim və onların məsləhətləri sayəsində IT sahəsində daha çox meylim artdı. Burada da gözləntim odur ki, bildiklərimi təkinləşdirmək, bilmədiklərimi isə öyrənməyə gəlmişəm. Ən çox back-end proqramçı və start-up haqqında danışanlardan çox şey öyrənmiş oldum. İnfosessiya mənim üçün çox maraqlı oldu, çox istəyərim yerindən keçirilsin. Bütün mütəxəssislərə təşəkkür edirəm, çox dəyərli məlumatlar öyrəndim. Bu tədbirdə qatılmaq məqsədim IT sahəsində daha çox biliklərə yerlənmək və bir çox tədbirlərdə öz intellektual səviyyəmi artırmaqdır.